Salam, hər vaxtınız xeyir olsun, dəyərli Azərbaycanlılar, Azərbaycan xalqı. Sizi İsveçre və Almanya'nın sərhəddə olan bir körpüdən salamlayıram. Görürsünüz, nə gözəl gömrük sistemi var. VSP-lə keçənlər, ayaqla keçənlər, əsl demokratiya budur. İndi isə keçirəm diktator bir ölkəyə, Azərbaycana. Azərbaycana ki, Əliyevlər və Paşayevlər ölkəni yaman günə qoyublar. Və bu hakimiyyətin başında dayanan İlham Əliyev və Mehriban Əliyeva olduqca Azərbaycan düzələn deyil. Hər birinizə məlumdur ki, Azərbaycanda bütün monopoliyalar, bütün gəlir sistemləri, banklar, səhiyyə, gömrük, qızıl yataqları, neft, bütün hər bir şey Azərbaycanda hakim aliyə məxsusdur. Və bunu hər birimiz çox gözəl bilirik. Bununla yanaşı Azərbaycanda məhz otel biznesi, fahişəxanalar, Azərbaycanda Bakıda ən bərk gedən barlara kirişalıq edən kimlərdir? Məhz Paşayevlərdir. Paşayevlərdir Mehriban Əliyevanın dost doğma əmisi oğlu Altay Həsənovdur. Hər biriniz bilirsiniz ki, Azərbaycanda Bakının meri də olmasa, bütün işlər məhz Altay Həsənovun əli ilə görülür. Və bu bir kənara Altay Həsənovun kirişalıq etdiyi məhz dırnaqarası yeni kadrlar, gənc kadrlar gətirib Azərbaycana təyin edən İlham Əliyev və Mehriban Əliyeva Sabahir rayonun icra başçısı Vüqar Zeynalov. O Vüqar Zeynalovdur ki, məhz Paşayevlərə sadiqdir, məhz Paşayevlərin adından istifadə edir. Altay Həsənov mənim ən yaxın adamımdır, mənim arxamda o dayanıb deyərək, deməli, Bibi Heybətdən üzü dənizə tərəf düşəndə orada bir oteli var. Oranın vətəndaşları iddia edirlər ki, pandemiya dövründə belə səsdən küydən dayanmaq olmurdu gecələr orada. Deməli, ora gələn ən çox kimlər olur? Ərəblər. Və ərəblərlə bərabər də həmin bu Vüqar Zeynalovun ən belə bəhkədən müştərisi kimdir? Səttar Mehbalıyev. Səttar Mehbalıyevin həmin oteldə ayrıca bir otağı var. Gəlir orada kef damağını çəkir, çıxır gedir. Və bu azmış kimi, deməli, həmin bu icra başçısının, həmin bu icra başçısının, şəhər uşağı olan icra başçısının, hansı ki 76-cı ildə Bakıda doğulub, övladının kirvəsi kimdir? Diaspora sədri, arvadının hesabına kişi olmuş Fuad Muradov. Baxın, Fuad Muradov bunun uşağının kirvəsi. Deməli, Altay Həsənov bunun kirişası. Səttar Mehbəliyev bunun ən bərk gedən müştərisi və onun orada ayrıca bir kabineti var. Kim söz deyə bilər axı bu icra başçısına? İcra başçısı, deməli, Sabahir rayonunda bir daşı daş üstə qoymağa minlərlə, on minlərlə pul istəyir. Bu ilə gözü doymuş, doymamış kimi obyektlərdə haqq qoyub onlardan pul yığır. Bu ilə gözü doymamış kimi icra başçısı fahişəxana saxlayır, otel saxlayır və həmin otelin ən bərk gedən müştəriləri ərəblərdir. 14, 15, 16 yaşında qızları gətirib orada kef edirlər və buna kirişanlıq edən məhz İlham Əliyevin təyin etdiyi icra başçısı deməli Vüqar Zeynalov. Və yeri gəlmişkən Vüqar Zeynalov özü də tərbiyəsizin biri olubdu. 10-33 barında tanış olduğu bir qızı gətirib özünə katib eləyib. Və həmin icra hakimiyyətində söz söhbət gəlir ki, həmin bunun katibəsi barda gəzirmiş kimi gəzir. Mini yupqada, mən indi sizi şəkili təqdim edirəm. Baxın, görün, icra başçısı öz katibəsini barda tanış olduğu bir qızı gətirib özünə katib eləyib. Budur Azərbaycanın əxlaqı. Əliyevlər, Paşayevlər ölkəni bugünə qoyubdur. Və sonunda həmin bu icra başçısının, şəhər uşağı icra başçısının həyat yoldaşı Yeganə Zeynalova. Yeganə Zeynalova heç bir yerdə işləmir, bir gəlir mənbəyi yeri göstərmir, amma Şuvalanda 4 hektar torpaq sahəsi var. Bugünləri bizim şəhid ailələrimiz, qazilərimizin bir sot torpaq yeri yoxdur ki, orada gedib özlərinə bir koma tiksinlər, yaşasınlar. Amma icra başçısı, hansı ki hakim ailəyə sədaqətindən özünü daveriyə qazanıbdır, bunun həyat yoldaşı Yeganə Zeynalovanın adına 4 hektar Şuvalanda torpaq sahəsi var. Və mən sizə həmin torpaq sahəsinin şəkillərini təqdim eləyirəm. Baxın, görün ki, bir xanımın adına 4 hektar torpaq sahəsi necə ola bilər? Baxın, Azərbaycanı necə talan eləyirlər. İcra başçıları, nazirləri, polis rəisləri, prezident aparatında oturanlar və Azərbaycan xalqına səslənirəm. Əgər azad olmaq istəyirsinizsə, bir olun,
Yezidi Kürt, Erməni Yapı hakimiyyətinə qarşı birləşin. Bu icra başçılarıdır, rayon polis rəisləridir, rayon prokurorlardır, nə bilim, baş prokuror Kamran Əliyevdir, DTX naziridir, Əli Nağıyevdir, gömrük sistemidir, Kəmaləddindir, Rövnək Abdullayevdir, çoxsu üzdən İraq, çoxsu nə bilim, daha demək istəmirəm, bu videonu körləmək istəmirəm. Videonu bəyənin və paylaşın, görün ki, icra başçısı fahişəxana saxlayır. Yoldaşının bir barda tanış olduğunu gətirib özünə katib eləyib. O da icra hakimiyyətinə elə bil bara gələn kimi gəlir. Həyat yoldaşı Yeganə Zeynalovanın adına 4 hektar Şuvalanda torpaq sahəsi var. Azərbaycanı Əliyevlər və Paşayevlər və onun təyin etdiyi icra başçıları, məmurları bax belə talan eləyib. Sağ olun, var olun.